Berqa çaylarının baş sponsorluğu ilə qısa qapanma başladı. Axşamınız xeyir olsun, xoş gördük sizləri əziz tamaşaçılar. Berqa çayının baş sponsorluğu ilə qısa qapanma efirdədir. Sizlərlə mən Elməddin və möhtəşəm Bumerang ansamblı. Necə görsənirəm bu gün? Doğrudan? Yəni, Aqazaya təşəkkürümü bildirirəm. Başda Qoşqar qardaşım olmaqla bütün orada çalışanlara təşəkkür edirəm. Və bugünkü verilişimizdə çox özəl, çox gözəl, çox maraqlı qonaqlar dəvət etmişəm. Tam başqa sahələrdən insanlardır. İstəyirəm ilk qonağımızı dəvət edeyim. Mən fikir vermişəm. Mən babamı sizdən yaxşı edirəm. Bəlkə 4-cü adam kimi ansamblınızda verilişdən sonra qoşarsız tədbirlərə gedir. Orada elə, hə? Yerimi göstərdi. Nə olar, sən verilişdən sonra gəlməyirsən. Ən böyük uğru 14-cü mərtəbəyə 6 kilo kartoşka ilə piyada qalxan. Resi arzularından böyük olan. Qaqa, neçə ay məşq eləsəm sənin kimi olaram sualına heç vaxt cavab verməyən. Biraz paxıllıqdandır bəlkə. Qolunun gücünə güvənib, qonşularına bazarlıq daşıyan. Bacanqlar serialının sevilən aktyoru, əzizimiz, dostumuz, Azərbaycan çempionu Şükran Sultanov. Hoş gəlmişsən Şükran. Hoş gördük Elməddin. Bir an baxın boy fərqimiz, kamera bir... Yəni, biraz kompleksə düşdüm. Yox, biraz böyümüsən maşallah. Çox sağ ol, yaxşı edin. Mən sənin verilişimə əli boş gəlməmişəm, biləm olsa. Bəli. Özün də əli boş qəbul eləmərsən bizə, belə gülməyə və yola verməyə baxma. Yox. Belə bir hədiyə gətmişəm sənə. Deməli, qardaş, yəni bu elə belə bilməyəsən. Sən bunu tutursan, çox sevindin deyəsən. Çox sevindim, hə. Bunu əlində tutub sıxırsan. Əgər verilişin axıra kimi sıxsan, qardaş, maşınmın açarı, Bentley'in açarın, sənə verəcəm. Bax da, gör. Bunu verilişin axırına kimi sıxırsan. Bəşə, get oradan mənsə. Mən bunu verilişin axırına kimi sıxıb saxlasam, o Bentley'in açarı versən, yoxsa maşın qarşıq verirsən. Belə maşın qarşıq, maşın da əyətləri verim, dözüm bilsən. Bunu belə sıxıram, verilişin axırına kimi. Verilişin axırına kimi. Bəli, əziz tamaşaçılar, bu günlük verilişimiz bu qədər. Verilişimiz bitdi. Gələn şənbə bizi izləməyi unutmayın. Açar bərdə. Bir dəqiqə, açar. Verliş mənim deyil, bu verliş belə elədim. Bu verliş qısa qalın. Köhnə verilişdən sujetlər verirsin. Açarı vermək. Sən biraz onun məşqini elə, mənim sənə özümün də xüsusi bir hədiyəm var. Bu Elvin Paşa gətsin hədiyəni. Doğrudan hədiyəm var. O hədiyə, o səndə qalsın. Bu hədiyə... Həqiqətən xüsusi hədiyədir, yəni bu, sən Özbəkistanla mənim dostlarım çoxdur, oradan bu hədiyəni mən gətirmişəm. Azərbaycana demək üçün səndədir. Nədir bu? Oğlan var, qızıl olur, amma hədiyyəti yoxdur, oğlan var, qızılı su içir. Qızıl sudur, qızıldan. Qızıldandır. Nə olar, çərifcə qızıl oğlan var. Amma səndən çox xarş edirəm. Qızıl. Bir iki aydan sonra yığıb yoxlayacaq, bir sepsat düzətdirib eləyərsən. Yox, onsa bunu gözləyəcəm, tam çöksün, o qızılını satacam, suyunu sağa yollayacam. Mən elə su içən deyiləm. Suyu biraz da dəyərə gəldi, mənim qardaşım. Hə, təşəkkür edirəm. Burası da qızıldandır. Bilmirəm. Yəqin ki, burada... Deməli, əziz tamaşaçılar, qızıl su satıram, kimin rəyi istəyirsə yaxınacaq bilər.
Təşəkkür edirəm. Payın çox olsun. Minnətdaram. Azərbaycanın milli rəqsi dünyanın bir çox ölkələrində təmsil edən cümləsini əzbərdən bilən. Oynaya oynaya pul qazanır. Gözəllər içrəsən, ey mahri, para bir dənəsən cümləsindəki gözəl. Həm rəqqasə, həm aktrisa. Biznes lady, əzizimiz Fatimə Fətəliyeva! Gördüyü, mən də əli boş gəlməmişəm, deyir, qonşudan geridə qalmayınlar. Brilliantdan var, bunda material brilliantdan var. Bu, brilliant deyir, bu karatdır, karat. Bax, buna hər zaman baxacaqsan, Göyçək Fatimə yadı düşəcək. Qoy çoxsa baxsın Göyçək Fatimə yadlarına düşsün. Tək sən yox, canım mənim. Yəni, buna baxıram, səni xatırlayıram. Bəli, canım. Sən belə tikanını deyirsən, axa, olur, Fatimənin iynələr dolu. Amma düşünürəm ki, olmaq lazımdır. Hə? Bəli, tikanlar çıxanda pis çıxır da yəni. Payın çox olsun. Və üçüncü qonağımız, qarşılayın, yaşlılarından daima öz şirin səs ahəngi ilə seçilən cümləsindəki yaşıl. Səsin, deyəsən, özünə xoş gəlir cümləsini inanıb müğənniliyə başlayan. Hər işdə bir xeyri var deyib, hər işlə məşğul olan dostum, qardaşım, istedadlı müğənni Əbdülxalik! Təşəkkür edirəm, qardaş, dəvətiniz üçün ilk öncə. Amma əli boş gəlməmişəm. Bu da bizim dəyərli dostlarımız, maşallah, hamımız buradayıq. Sən bu simişqadan çıx da, vaxtın hədər getməsin. Yaxşı qədər. Təşəkkür edirəm. Təşəkkür edirəm, mən tüm sevənəm. Bu tümlü operatorumuz, Rəşad, haradasın? Rəşad, gəl. Tümü verirəm sənə. Tümdan çıx da, mən Əbdülxalidə sual verəndə bunu götür. Sən tüm çıx da, Əbdülxalidə çəkmə. Elə bu verilmişdə, səs gəlsə məhz edin. Əbdülxalid qardaşım, əyləş, şükranlə bir gözəl, mahnı alaq mı? İstəmirsən bu oxumaq? Onda Əbdülxalitdən bir mahnalaq, ne eləyək? Mən dedim, o oxuyardın, sən bədənini göstərərdin. O da yoxdur məndə. Yeni hədə, tutsuzra bilməyəsin. O da yoxdur. Nəyimiz olsa. Buyur. Yarıma göyçək oleydim Doğmaya çirkin olsam da bala Yarıma göyçək oleydim
yarım oleydim. Oleydi yarım oleydim. Kapkara bir çay oleydim. Tam ya çirkin olsam da bana yarıma göy çay oleydim. Tam ya çirkin olsam da bana yarıma göy çay oleydim. Eşinden sonra müddet geri kasmete olga gedim. Bu atıkslarım gedeceği bala. Yok sana botoks yoktu bildiğin kadar çok tabii insan. Adam var ki botoks da eləyir. Neyin yer, neyin əmir. Xeyri yok dəzi. Ama bir görsək Fatıma olabilir. Danışacağım, bak da birazdan danışacağım. Mahnım da xeyirli olsun. Verişimize bakmışsınızsa, izlemişsinizsa konaklarımız hakkında ilk önce kısaca dosya məlumatları veririk. İğneli verilişte yoksa... Yani elə ilə, siz mənə dəyməsiniz, mən də sizə dəyməyəcəm. Bax, tam təmin edin. 3 aprel 2022-ci ildə dünyaya gəlib. Yani bilirəm neçənci ildə, amma 22-ci ildə hər zaman gəncsiniz, zamansınız. 6 yaşında Cüzələrim ansamblında iştirak edib, orada başlayıb rəqsə. Rəqs? Bəli, bəli, rəqs. 2 universitet bitirib. Tibb Universiteti və İnsanat Universiteti. Bir yarım çıx bitib də. İkinci neçib toy bitirmiş, salmışsan, amma... Hazırda Xına evinin rəhbəridir və Amerika Prezidenti Joe Biden'dan Fatıma'nın ortaq tərəfi budur. Bəli. Joe Biden ağ evin rəhbəridir, Fatıma xanım Xına evinin rəhbəridir. Necədir Xına evində vəziyyət? İşlər normaldır mı? Min şükür, min şükür bugünə. Allah'ım bugün üçün də şükür. Fatıma'nın bir xoş xüsusiyyətini deyim. Bir də baxsa, məni yığır. Aha o, Ehmətdin, haradasan? Gəl, götür də bizi. Ay, mən doğruyum ki, başa düşmələr. Bu nə məsələdir? Siz dəsələr nə olur? Aa, bizim sürücünün adı Elmətdin deyilə bilirəm. Yəni, artıq doğrudan tam ciddi deyirəm. Bir insandan sonra normal qəbul edirdim ki, Fatıma, nə sən deyirsən? Fatıma, belə problem var. Yox, uca götürədim, belə hara gəlir? Hara gəlim, haradasınız? 23-9-cu ay, 89-cu ildə Sabirabad şəhərində dünyaya gəlmişsən. Bir müddət Rusiyada yaşamışsan. Belə bir şeydim də. Sabirabadda dünyaya gəlmişsən, sonra Rusiyaya getmişsən. Yox, yox, Bakıda yaşamışam, sonra Rusiyaya getmişsən. Amma Sabirabadda dünyaya gəlmişsən. Sabirabadda, hə. Sabirabad qarpızı daha çox tanınır, yoxsa Sabirabadda şükran? Təbii ki, Sabirabad qarpızı. Ya, bir qarpız qədər olan madəm. Yaşayırsan da, nəfəs alırsan vaxtı-vaxtında, Allah qurbanım. 2 dəfə Azərbaycan çempionsan, bodybuilding üzrə 2019 və 2021-ci illərdə, 2021-ci ilmi, 2022-ci ildə mi dünya çempionatı iştirakçısı? 2021-də, bəli. Elə Azərbaycan çempionluğundan sonra dünya çempionatının iştirakçısı olubdu və orada ağır çəkilər arasında 19 idmançı olub bildiyim qədər 20-ci yerə çıxıbdı. Yox, da o qədər də yox. Orada belə bir şey olmuş, bildiyim qədər çəkinli lazım olan. 15-16-cı yer olmuş. 15-16-cı, Allah qurbanım. 150 kilo çəkidən 90 kiloya indirmişdi həmin ərəfədə, 60 kilo çəkisini atmışdı. Həqiqətən də baxıbdılar orada dahil olub, o böyle çəki atan adamlar nə nəticə gözləyirsin. Bu elə sağ-salamat qayıtmağa böyük bir uğur. O düzdür. Mən deyəm, orada yoxa çıxacaq. Özümü çox yerdə idman saktör kimi təqdim edirəm. Ayıb deyil, mən görmüşsən ki, haradasa özümü kültür saktör kimi təqdim edəyim. Niyə idman saktör kimi?
Deyəcəm, əslində bu barədə də söhbətimiz olacaq. Bizdən əvvəl işləmsən aktör kimi, yoxsa ilk işim bərabər? Yox, ilk işim elə Bacanaqlardan. Bacanaqlar serialından. 2 iyulda anadan olmuşsan Əbdülxalid, 86-cı ildə, 5-ci ildə. 85-ci ildə və 36 yaşı var. Keçək o bütün qonaqlarımız haqqında. Nə danışım, Əbdül, sənin haqqında bax, mən nə danışım? Mən yerində, ha, gəl otur Əbdülxalid haqqında danışdaq. Sən haqqında nə yazdın? O deyil. İki təhsili var, zərbət edirəm, var Əbdülxalid haqqında danışdınlarımızda. Milli Konservatoriya, bir də 2-ci İqtisadiyyat Universiteti. Bəli, idarəçiliyi yaxşı bacarırsan, bildiyim qədər. Şov biznesdə güvənliyin insan yoxdur. Belə bir sözüm var, bütün şov biznes ən güvəndi adam sənsən, sən seçmə güvənmirsən. Ya, hamı sənə güvənir. Patron tumlarının marketing direktoru vəzifəsində çalışır, alqışlayıram, yaxşıdır. Sənət adamın daxilində olmalıdır, ondan zövq alsın. Zövq alırsan mı sənətdən, tam sənətdən? Yaxşı ifaçıdan niyə zövq alınır ki? Ya, özün-özünə deyirəm, özüm-özümdən. Tam sən mi? Özüm-özümdən bəzən, hə. Yəni, içində yoxdur. Sənət deyirsən ki, adam içində olmalı ki, adam zövq alır. Sən kimi belə aparıcıya baxanda, yəni adam hiss ölür. Mən zövq. Məni evdən məcbur ediblər ki, get bank işindən, işte alqışlayıram, alqışlayıram, valla. Həqiqədən, böyüklər dinləmək lazımdır. Adam iştirak elədi, adam şəxsi kariyerə qurdu, müğənilik elədi, ansambl yığdı. Yəni, ansambl var idi, onların qabağında oxudu, ansambl da dağıldı, Allah'a qurban olum. Yəni, o qədər adamın bu dəqiqə... Yerlişdən ehtiyatlı olsun. Əbdülxatla dostam, əslində çox xatirələrimiz var, çox unudulmaz xatirələri var ki, çoxdan unutdum başım rəhmişəm ki, bu xatirə deyilmiş. Bu nədir burada yalından yer saxlamışam mən? İstəyirəm baş sponsorumuzdan bir çaylar gəlsin, bir Berqa çayından tam edin və keçək sonra suallarımıza, çox maraqlı suallarımız var. Möhtişan Berqoma tətri ilə sizlərin zövqünü oxşayan Berqa çayı öz premium dadı ilə hər kəsin rəğbətini qazana bilmiş. İlk gündən etibarən xoş əhvalı bəxş etməyi özünə əsas məqsəd olaraq seçmişdir. Berqa ailəsində yenicə qoşulmuş 100% meyvə dilimli Dream, Enjoy və Fil çayları da sizə öz növbəsində xəyal etməkdə, çay içməkdən həzz almaqda və xoş duyğular hiss etməkdə yardımcı olacaq. Doğrudan da Berqa möhtəşəmdir. Nuş eləyin. Musiqçilər üçün bir Berqa yazın. Bir ifalaq sizdən. Reklam fasiləsində sizə bir Berqa çayı gəlsin. Haqq etdiniz. İki universitet bitirmişsən, tibb universiteti və insan universiteti. Hansısa yarımçıq qalıb? Tibb universiteti yarımçıq qaldı. Çünki artıq 4-cü kursda olanda bizi praktika yaparırdılar da. O qan məsələləri, o ölülərin üstündə praktika keçən morq filan. Onda orada bir-iki də ürəyim getdi. Ona görə də dedim ki, mən iyi deyil. O zaman ən azından mən deyə bilərik də onda ki, yəni Fatimə oynaya-oynaya adamın təzqini yoxlaya bilər. Yəni ən azından təzqə qədər bacararsan. İynə də vura bilirəm. Oynaya-oynaya. Nə, şap! Xına mərasimi eləyən digər tanınmışlar. Gedib arxamca müştərilərimə danışırlar, biraz qeybət edirlər. Qeybət edəndə nə deyirlər? Fatimənin xınasının keyfiyyəti yoxdurmu? Deyirəm, görəsə mən... Əlimizə vurarıq, yürən kimi gedirmi xına? Nədən danışırlar? Görəsə mən xına aparmasaydım, yəni yenə də başqa nə danışacaqdılar, sənə qurban olum. Ümumiyyətçə, mən bir şey edim. Bir rəqabət var amma, xınada bir rəqabət var, hiss edirəm. Bilirsiniz necədir? Mən bu günləri əslində sənətim rəqs sənətidir də. Amma nə üçün rəqs sənətində nəsə bir söz deyən yoxdur da, artıq bu keçdi getdi. Yox, rəqsdən danışacaq. Keçdi getdi, var orada da. Əlbəttə. Mən bir dənə sual vermək istəyirəm, sən nədir? Bilmirəm, pişirdirmiş rəqəmdə ola bilər. Mən bir nəfər bu xına mərasimləri təşkil edən adamla görüşdüm, dedi, bu işin alt yapısı o bəzəyə dekorsu adı 300 minə qədər plafara bilir. Realdır, belə bir şey. Necə? 300 min dekoru, mekoru, hər şey lüzadlı. Yox, yalan söhbət, elə bir şey yoxdur ki. Oynayıb. Yox, əlbəttə ki, yox. Məsələn, bir söz deyim, bax, bu xına aparıcılardan qısa konkret deyəcəm də. Çox gözəl aparıcılarımız var ki, özünə məxsus sevilirlər və özünə məxsus auditoriyaları var, düzdür. Onların içində Fatimə də var, Göyçək Fatimə də var. Amma nə üçün
bəziləri var ki, gözləri götürmür məni. Valla, mənəm onları görürəm də, gözüm götürür də. Mən müğənni deyiləm, olmayacam da, amma oxuyacam. Qəşək söz deyir, mən müğənni deyirəm, amma oxuyacam. Yəni, Əbdülxalit haqqında bu fikirləri niyə görə deyirsən? Yəni, belə deyir, və tam səmimi, bu hamımız oturur, ha bu söz. Yəni, özün haqqında deyirsən, Əbdülxalit, mən aparıcı deyiləm. Olmayacam da, amma veriliş aparacam. Mən aktor deyiləm, olmayacam, amma yəni, olmayacam. paltarlarım çoxaldığı üçün iki otaqlı evimi satıb yenisini aldım. Bu hesabla sənin paltarların yaşadığı şəraitə şükran yaşamıyorum. Valla, ne eləmişəm? Zəhmətimlə eləmişəm, əziyyətimlə eləmişəm. Paltara görə. Evi dəyişmişsən, yəni, nə idi o paltaranın dəyəri, evdən dəyəri? Yox, paltar indi məsəl üçün bir şeydir, amma insan, belə deyək, yaşayırsa, bu günləri qazanırsa. Nə satan budur şu an yaşadığın? Üç. Üç otaq, paltarını da sığır, palazın da ölsən də, yəni, Allah qurbanım. Ola bilərmi paltarın çoxalsın, evi dəyişəsən? Hələ, qoğun məqrəbə də gəlir qalır. Hələ, çoxalıb paltarlar, bir dənə də istəyirəm, artırım. Görüm də inşallah. Var plan. Bəli, plan da var. Yox, sən əlinə imkan üçün evi dəyişmək istəyirsən, adını paltar qoysan. Bir müddət idmanla məşğul olmuşsan. Bəli. Hansı sahəsindən, yəni belə bir, idman ümumidir də, ümumən. Ümumidir, yəni hansı bir sahəsindən yox. Yəni, deyə bilərikmi Əbdülxalidi başqa müğənilərdən seçdirən səbəb elə budur başqa bir. Nə ayrı, nə sünniyum var ki? Yox, idmanla məşğul olur müğənini var ki. Bu sahədə də bir sünniyin yoxdur. Yox. Nədir? Səni başqa müğənilərdən seçdirən... Mən deyim olsun. Mən onu deyim seçilən nədir? Nədir? Bizim dostumuz xarizmatikdir. Xarizmatik. Eşdik. Bəli, xarizmatik. Eşdik. Dost kimi dostluq, müğənni kimi ən xoşuma gələn tərəfi 5 il oxumamaq oldu. Həqiqətən... Bu adam sənətə dəyər verir. Müsiqinin hörmətini saxlayır. Rus dilində həvəsli olmayıb. Öyrənməmsən, rus dilini bilmirsən. Onda mən rus dilində bir şey deyim. Xoş sözlər deyim. Ya səcili üçdü. Pazval tibi etəkdiridaçı. Tezdən bir yəndir. Ya səcili üçdü. Pazval tibi etəkdiridaçı. Mən onun çox Əbdülxalidin yazdığı statuslardakı aforizmlərdə baxanda adam çürpəşir. Əlimin duzu var, amma əlimin duzu yoxdur. Ağrıyıb da, ağrıyıb, başın ağrıyan var. Yəni, yeməkdə əlimin duzu var, dosta əlimin duzu yoxdur. Semişkan duzu çox olub, o momentdə yazanda 100%. Həyatdan nə varmı, nə də heç nəyini itirməkdən qorxmuram. Ümumiyyətlə, itirmək qorxum yoxdur. Tək qorxduğum şey sevənlərimin gözündən düşməkdir. Yəni, sevənlərim deyəndə biraz da böyük səsləndir. Yəni, bunu Tarkan desə, hə, oturur. Olay topu mən yazmışam. Nə biləm, sən deməmsən. Ya. Çox təəssüf ki, burada Show News saytına deməmsən. Baxın, biz bu müğənilərin üzə durmaqından ehtiyac edirik. Müsahibəni harada deməmsən. Var, həqiqətən belə bir şeydir. Bir ara fasilə verdin, sonra yenidən qayıtdın. Amma sənə bir sözüm ki, mən fasilə də olsa, necə deyələ, ara buraxsam da, amma şükürlər olsun ki, 5 nəfər də olsa istəyən, hörmətli adamlar istəyir və hörmətlə yanaşırlar mənə. Alqışlıyor. Əsas olsun. Arnold Schwarzenegger 30 yaşında sorsunlar, necə oldu ki, bu mükəmməl bədənə sahib oldunuz? Nəyə qurban verdiniz? Dedi, nəfsimi. Big Ramiyə, siz necə oldu? Belə. Big Ramy, hal-hazırda dünyanın ən güclü Mr. Olympia. Olimpiya çempionu. Necə oldu? Big Ramy, sən belə gözəl bədən sahib oldun və bu sözdən həqiqətən tarixə düşdü. İnandım və sadəcə inandım. Şükran Sultanov, eyni sualı, yəni sən də tarixə düşməyin üçün versək, maşının yüzə neçə yiyir? Maşından bağlı bir sual vermək istəyirəm. Qırmızı maşın sürürsən də. Qırmızı da var, qara da var. Aaa, qadan qalım. İş böyüyüm. Uzun müddət qırmızı rəng markasında bir maşın sürür. Hələ də durur qırmızı maşın. Olurdu mu oğlanlar qız maşını bilib yaxınlaşmağa sıfır orada? Tam səmimi. Həqiqətən də, yaxınlaşsan qırmızı maşın. Qırmızı sinir. Yəni, çox yandırırsan. Sifta orada yaxınlaşsan, yəkən bir şey. Yə, çox yandırırsan özü. Yə, mən bilirdim, növrəsini bilirdim deyə yaxınlaşmaq. Təzə vaxtlar ilə bir şeylər. Olurdu. Hə, təzə-təzə gələn vaxtlar. Baxışlarına tuturdun ki, bu idmançıya baxış deyil. Peşman olurdular. İdmançı kütləsən tanıyır.
sənət adamları səni tanıyır, amma ola bilər ki, böyük kütlə və yaxud evdar xanımlar tanımır. Bir cümlə ilə özünü necə ifadə edərdin? İradəli insan. Çox iradəli. Ya bu qədər. Məncə bəs. Bu qədər illər çalış bir cümləyə sığdır. Abi biraz oyna da, şişir da. Bağam boş iradəli insan. İradəli. Boksla məşğul olmusan? Bəli. Tenajonla məşğul olmusan? Qol güləşi ilə. Qol güləşi ilə məşğul olmusan? Gəl qol güləşi eləyirik səninlə. Dəqiq. Bəli, tam səmi deyirəm. Belə bir şey. Əgər... Canısı oyunu yaxşı fikirləşsən. Belə bir səmsiz olacaq. Ay Allah. Sən soyunma. Əyləşək və belişimizə davam edək. Sən şərtimi deyirəm mənə, ümumiyyətli şərtim nədir? Şərtim nədir? Tut. Yaxından çək. Şərtim odur. Əgər mən utsam, Əbdülxalit mahnı oxuyacaq. Sən utsan, Fatima mahnı oxuyacaq. Mahnı oxuyub rəqs. Razısan? Razıyam. Yəni, Abdülxat, mən istəyirəm sən mahnı oxuyasan, ona görə şərti belə qoyacaq. Ümumiyyətlə, veriniz çoxdan gedir əfirə. Bəyəkdən gedir. Hə, nəsdən əsənə burada personal var? Bir, iki, üç... Sən nə cüzənsən? Cüzən miyim, neyim? Sən güc eləyirsən? Ya, ya, sən dilə. Ümumiyyət, neçə saat... Yavaş, amma yavaş elə, barbağım tanıdır. Neçə saat çəkir, deyil. Çox təəssüf, Abdülxalit, çox təəssüf. O qədər çalışdım ki, mən buna qalib gəlib, sən mahnı oxuyasan, qismət olmadı. Vibbanı şirkətinin rəhbərisiniz və orada əslində bir çox qolları var və tələbələriniz var, rəqs öyrədirsiniz. Tələbələriniz gəlibmi bu verilişə? Bu günləri mənim öz tələbələrim, çıqqılı-çıqqılı tələbələrim də var. Böyüklərim də maşallah olsun ki, ailə quranlar da var. Hə, maşallah. Əslində çoxdan dərs keçir, bilirəm. Hə, özləri müəllim olan tələbələrim də var. Amma bugün mənim çox gözəl bir Səbinə qızımız var ki, o da artıq şu müəllimə kimi, pedagog kimi çalışır. Old Baku dans qrupunun qızları ilə və orada bir gözmüncüğümüz var, Nicat. O da Səbinə xanımın oğludur. Qəşən bir rəqslərinə tamaşa edəcək. İdmançıların, yəni siz, şəxsən Şükranın yemək qrafiki necədir? Mənim yemək qrafikim, demək olar ki, sən həftəli yediyi mən bir gündə yerəm. Bu da sən qapaq. Yəni, səhər? Məsələn, səhər 10 dənə yumurta yerəm. Aha. 100 qram Gerkules. Dağınca haradasa 1 kilo 500 dəyişirdə ət yiyirəm. Sən tək yiyirsən? Hə. 900 qram toyu. 900 qram? 900 qram toyu əti, ancaq sinədə ağ əti və haradasa 500-600 qram da balıq. Bir günə? Bir günə, bəli. Ay, yox, qadan alım, ay, yox, başı qadan. Sən də bil, həftəli bazarlığın. Sizi deyirəm, çox bahalı idmanı. Yox, çox bahalı idmanı. Aylığa neçədə şöyü qadan alım? Çox, qardaş, günü hesablasaq. Yəni, bunu restorandan... Evdəşlər bir şey demir, atan zat demir, ay, bala, özünə bir sənə tap, çapdın, taladın, soydun, yedin, qutardın, dağarsın. Yox, əslində, hər bir şey mən özüm edirəm, Allah bütün valideynlər can sağlısın və əziyyətimi çəkən də anamdır. Bütün diyetik yeməkləri hamısını mama pişirir. Yaxşı, dadlı yeməklər üçün musiqidən əl çəkərəm demirsən, amma sənin zövqün uyğun dadlı yeməklər. Hə, yemək yəni... Quzu qovurmasına görə Əbdülxalidin hansı mahnısını silərsən ki, olmasın, quzu qovurması olsun. Bəşdə quzu qovurması dedim, böyütdüm, qlazok deyək, biraz reallıq olsun. Yox, qlazoka görə dəyişmədim, qlazok zəifdir, qlazok hər gün yediyib yeməkdir. Həm biraz artır, yağlı falan, bəlkə fikrimi dəyişdir. Quzu qovurması, bir də nə bilmək istəyirəm. Sən ayəti belə də, yəni biraz... Olub, başqa menyular olub da, yəni 100% ki. Ayəti yeməmişəm açıqı. Yox, kim sənə o menyuyə qonaq eləyir? Maraqlı mənimsiniz, siz çıxırsınız, bədəninizi göstərirsiniz. Yəni nə var, odur da, idman budur. Necə seçirlər, bunun bədəni bundan yaxşıdır, filan bir. Orada baxsan ki, hər biri ayrı-ayrıqda yaxşı idmançı yoxşuyur. Onsa desəm də başın çıxmayacaq, yenə də deyim də. Yəni orada əsasən quruluğa, keyfiyyətə fikir verir. Yəni bədəndə... Quruluğa? Bəli, bədən... Abi, sən çox quru adamsan, o hesabını hə, başa düşdür. Sən çempionu, hə, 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 bindi başa düşdüm. Onda deyək ki, 2019-cu ildə ölkənin ən quru adamsan olmuşsan. Öz kategoriya, öz peşəm. İdman bir də... Aktyoruq mənim xobbimdir, idman tanımış olmaq. Arzun Arzum ümumiyyətlə dünyada tanınmaq. Doğrudan? Bəli. Yəni, dünya sən düşündüyün qədər kiçik bir yer deyilər. Çox sağ ol. Azərbaycanda tanınmaq, dünyada tanınmaq istəyirəm. Mənə həqiqətən. Dənizdən qorxuram, dənizi sevmirəm.
Atdan uşaq vaxtı yıxıldığım üçün ata bir daha minmirəm. O da düzdür. Yəni, musiqidən deyir, pələnsəydin, bir daha məli, Allah qurban olub. Çox adam bilənlər bilir, mən bir şeyə bir dəqiqə baxsam, bir orada təsir yaranır. Bir, o, deyirlər ki, gözündə var, zatsa, belə bir şey. Hə, var, o var. Qurban olun, buna bir dəqiqə baxın, cırıq-cırıq elə də darbaq. Doğrudan. Sən nə istək, fikir nədir? Həqiqətən varmı səndə elə bir şey, sən qadan alın. Təzim edirəm, sevgim bildirirəm. Bir dənə yaxın gəl, ayaq usta Əbdülxalidə alaq. Yox, sən elə müəllim kimi sən də gələ bilərsən. Gəl. Belə bir şey deyim də, sən bu tərəfini gör. Aç, aç, pencən. Belə bir şey deyim. Bu paxlava deyirlər, 8-12 dənə olur. Yəni, o hesabla burada bir... Qoğal. Yəni, xəttər çəkilməmiş bir sinir paxlava var demək olar. Çox qoğaldı orada. Doğrudan. Yəni, həqiqətən bu idmansı çox başlanırsa bir idmanla məşğul olmuşsam bildiyim qədər nələr. Yəni, arası bu dəqiqədə məsələn davam edirəm, sadəcə olaraq yedirəm. Nə idmanı? Yemək idmanıdır, nədir? Yiyib yatmaq idmanıdır. Mən ümumiyyətlə, yeməklə xoşbəxt olan insanam. Hə, mən də. Əslində, hə, məndə də problem var. Ən böyük xoşbəxtsiz yeməkdir. Və təsadüfən çağırmadım. Təbii, qol cüzünü yoxladığımız üçün artıq əsas iş səndədir. Tam səmiyyətənim. Bildiyim qədər satış menecerliyini yaxşı bacarsan və həqiqətən də bir bayaq qeyd elədi, patron şirkətində böyük uğurlar qazanmış. Təşəkkür. Əsas əslində patron özü dəyərdir, ona görə uğur qazanırsan sən. Amma ayaqqabı satmışsan. Bəli. Və ilk alıcılarından biri... 9-cu sinifdə olub, bizim Allah rəhmət eləsin, böyük sənətkarımız Əlbova Məhmədov. Allah rəhmət eləsin. Aldı mı səndən ayaqqabını? Nəinki o aldı, yəni bu Hacı Nazim dostumuz o vaxtda çox satmışam. Bazarırdı. Hə. Yaxşı, şuran da tanımış insandır. Buyur, ayaqqabımız da var, bir tayını çatacaq. Qoyuram ayaqqabını. Elə, bəlkə elə oradan belə oxşuyur, obyekt oxşuyur. Əyləş orada. Aha. Təriflə bizə sat bir baxaq. Bunun qabiliyyətinə baxaq görəm. Bu oğlanın götür və əlindəsi. Qardaş, nəsiyyədə ayaqqabını satırsınız? Qardaş, bax, ən əsası dəridir, ən vacibi. Bax, bir də bildiyiniz kimi tərrətmir. Aha. Və ayaqda bilirsiniz ki, yəni qoxu olur, filan olur, yəni narahatçılıq yaradır da. Ona görə, yəni, təmiz, kojadır. Bəs niyə bir tayını satırsınız? Bir tay bəs edir. İkinci tay karofkadadır ona görə. Bəli. Və onu qeyd edirəm ki, tam rahat şəkildə insan yəni gün ərzində bundan, belə deyək ki, bütün işlərini görə bilər. Düşünürəm ki, bunun qabanı karofkazada olsaydı, bunu alındırar. Mən sana bir şey edim, at müğənliyin daşını, qaş. Sən ayaqqabını həqiqətən, yanda qalsın, yanda qala bilər. Həqiqətən bu işi çox bacarsan, alqışlayıram. Deyim, sən idarəçilik birinci işimdir, ikinci işin müğənnilikdir. Mən sana deyim ki, birinci işin idarəçilikdir, ikinci işin satçılıqdır, üçüncü işin taksavatıqdır, dördüncü işin müğənnilik. Həyatda ən böyük varlı insanlar da, tanımış insanlar da, yəni bunu mənlə çox sırazlaşacaq ki, elə balacadan başlayıb da, sonra böyük direktor olub da. Tam sən mi deyim, tam sən mi deyim? Bax, indi direktordur da. Mən özüm şəhbət satmışam. Satmışsan? Bəli, universitetdə oxuyanda. Şaşı davam eləsiniz, indi xarici əqqablar zaddaşı. İndi hər yerdə yazacaqlar. Mən də qatıq smitan satmışam, nə olsun ki? Qatıq var! Qatıq! Təxmini səs yadma yadır. Deyirəm, neçə yəldə o səs bahar da bir tanış gəlir. 2005-ci ildən maşın sürürsən, mənə avtoş fatoş deyirlər, lakin heç bir texniki işlərdən başım çıxmır. Sabah bir problem yaransa, mən yolda qalasam demişdin. Amma indi yavaş-yavaş bildiyim qədər, indi tam yaxşı sürürsən, heç bir qəzam falan deyil. Mən ümumiyyətcə heç vaxt qəza etməmişəm, amma... Maşından anlayışın yaxşıdır. Elə isə suallar verirəm sənə. Bu detallardan hansı maşında var? Nə? Bir, A, qulaqlar, B, qanadlar. Qanadlar. Mən qulaqlar bilirdim. A, şam, B, kibrit. Şam. Bəli. 3, A, top, B, şar. Top. Yox, hey! Şar. Mən də top bilirdim. Şar, əslində o yox deyəndir, mən yox deyəndir. Yoxsa mən də. 4, A, ox, B, kaman. Ox. Ox, doğrudur. Yəni, əlsələcə bir uğur deyil. 5, A, şortik, B, kəmər. Kəmər. Şortik. Girirsən, otursam, şortik yerini bacırsan. 6, A,
Adyallar, B yastıqlar. Yastıqlar. Adyallar ola bilməz başında. Yaxşı. 7 A yaylar, B qışlar. O necədir? Bəli, yaylar var yoxsa qışlar var maşında? Yaylar. Sənsə. Yaylar, qışlar. Məncə yaylar. Bəli. Bəli, bəli. Yox, həqiqətən əslində deyim ki, birində, yox, ikisində səhvlik oldu. Birində səhvlik oldu. Alqışlayıram. Belə bir şey deyim. Əslində, yetənək olaraq hər biriniz yetənəkli insanlarsınız və Şükran özü də idmançıdır. Və olur mu heç qozu əllə qırasan belə bir şey? Ha, olur. Olur mu? Yox, yax. Beş maşallahım söz deyəsin. Baxır sən qozlarıma da. Abi, bax. Buyur. Aha, buyur. Başlayayım ki. Bəl, bəl. Götürüm, yiyə bilərsin. Mən tam səmmi deyim, ilk 4 dənə verdiyim qoz əslində biz qıra bilmədik yəmizi idi. Ona görə dedim ki, onları yəni bacardın, yaxşıdır. Abi, sən Novruz bayram ərəfəsində qəşə pul qazanarsan, Allah qıran olun, yəni. Qoz qıran. Qoz qıran, Şükran. Əladır. Şükran, həqiqət sevən insansan, kimsə yalan danışanda incirsən, demirsən. Yalan danışma, yəni sənin kimi dünya səviyyəli. Qitəyə əsas salan, dahi istedadlı idmançıya, karifey aktyora kim yalanlamış olabilir? O qədər elə bilirsən, alladım gətirmirsən mənə verir, gizli suallar verir. Yaxşı, qadınlarda hansı xüsusiyyəti Şükran sevmir? Qadınlarla bizim nə işimiz var, deyilmə də? Mən yaram. Bir iğnələr var. Şükran özü idman zalı var. Var mı? Var, bəli. Və gənclərimizə həqiqətən dəstək olursan, sənəti. Yeni nəslə ötürürsən. Bu sahəni Azərbaycanda yayılmasında böyük bir zəhmətin var. Buna görə alqışlayırıq Şükran qardaşını. Eyni zamanda Fatima xanımı deyə bilərik. Məktəbinizdə çoxlu tələbələr yetişdirirsiniz, rəqsin incəliklərini öyrədirsiniz. Alqışlayıram, Fatima xanıma alqışlayıram. Əbdülxalit haqqında bir onu deyə bilərəm ki, tam səmmi deyirəm. Dostumdur, amma buna baxmayaraq dostluq bir tərəfə dursun. Mən qısa qapanmaya Əbdülxalidi çağırdım və öz ağırlığını qoyub gəldi. Yəni, ilk gündən də mənə zəng eləyə bilərdi ki, məni dəvət elə, amma yox. Mən çağırana kimi öz ağırlığını qordu. Alqışlar yazsın Əbdülxalidə. Fatma xanım hər verilişə çıxan deyil, tam səmmiyyətimlə deyirəm. O ağırlığını qoruyan insandır və öz ağırlığını qoyub bugün bizim verilişimizə yardım. Təşəkkür edirəm mən sizə. Şükran deməyəcəm verilişə necə gəldiyini. Bəs, tamam, verilişi qoyduq. Bəs yarışlarda ağırlığını necə qoruyursan? Doğrudan bildiyim qədər sizdə yarışlarda belə bir şey olur ki, bir günə 5 kilo, 3 kilo çəki salmaq var. Rekord Şükrandadır Azərbaycan idmançılarında 60 kilo çəki. Mən bir gecəyə 8 kilo salan insanam. Bu dünya çempiyonatında. Bildiyin, budunun birini çəsir tullub qırağa ki. Amma bildiyin qədər bu əslində çox da yaxşı şey deyil, bədəniniz zərər də görə bilər. Düzdür, normal şəkildə olsa, savadlı şəkildə heç bir şey də olmaz. Tam səmmi, ixtiyarın olsa hansı üç məşhuru televiziyadan uzaqlaşdırardı? Kimə? Bəli. Əbdülxalitlə, Şükran bildim, üçüncülü ilə. Doğru belə bir şey olsaydı. Məni. Kim buradasınız da ona görə, səni. Yəni, sual biraz şey idi, gələ 4 deyəkdim, biz səni çox deyərdim. Bildim ki, bu komandan içində mən gedəcəm. Tam ciddi də bir şey deyim ki, həqiqətən də Elməddin, sənə təşəkkürümü bildirəm ki, sən də bu illərdə bu səmimiyyətini qoruyub saxlamışsan. Və səndən bu günlərə verilişdə, yəni, düşünürəm ki, sənə biz inciyə bilmərik də. Çünki sənin sözlərin doğrudan da tam ciddi qəbul olunmur. Elməddin, o... Harada? Axırı gözləyir.
hardan başladı, hara hepsi düşdü. Berqa ilə əhvalınızı dəyişərək xoş əhvalı doya-doya yaşayın. Yeni Berqa Royal Ceremony, iri yarpaqlı çay və çiçəklərin premium harmoniyasıdır. Berqanın limon ətirli seçdidir. Berqa Ceremony tərkibində limonotu, həmişə bahar çiçək və mixək olan iri yarpaqlı çaydır. Berqa, möhtəşəmsən. Berqa çaylarının baş sponsorluğu ilə qısa qapanma davam edəcək. Əgər verilişimizə baxmışsınız da, verilişimizin sonunda həmişə çox dəyərli müdürlük insanlardan kəlamlar səsləndirib. Sadəcə və sadəcə sizdəki bu üç şeyi görə bilən insana güvənməlisiniz. Bir, gülüşünüzün ardındakı kədəri. İki, qəzəbinizin ardındakı sevgini. Üç, səssizliyinizin ardındakı səbəbi. Nizami Gəncəvi. Alqışlar yasın şeyhə. Həqiqətən tam səmi deyirəm. Çox möhtəşəm sözlər idi. Hər birinizə minnətdaram verilişimizə gəldiyiniz üçün. İncimədisi də, yəni, incisəsi də heç nə dəyişmir. Yəni, hesablar verilişimizə də efirə gedir. Heyli olsun, əla. Və istəyirəm sonda Əbdülxalitdən gözəl bir mahnala. Yoxdursa, bayaq oxuduğum mahnını bir də verək. Əgər o da yoxdursa, Fatma xanım bayaqçı rəqqasları və çağırsın öz mahnısı bir də oxusun. Yox, var. Var, var. O zaman Əbdülxalitdən sonda bir mahnala. Siz də bizi izləyin, hər həftən şənbə günü bizlərlə qalın, qısa qapanmanı izləməyi unutmayın. Buyur, Əbdülxalit. Berqa çaylarının baş sponsorluğu ilə qısa qapanma bitdi.